Ermənistanın baş naziri Nikol Paşinyan ölkəsinin kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını tərk edəcəyini açıqlayıb. O bu barədə parlamentdə çıxış edərkən deyib: "Stat, tərk edəcəyik. Bunun nə zaman olacağına qərar verəcəyik. Bəs siz nə düşünürsünüz? Növbəti addım nədir? Düşünürsünüz ki, geri qayıdacağıq? Xeyr, başqa yol yoxdur. Narahat olmayın, geri qayıtmayacağıq." deyə baş nazir müxalif deputatların Ermənistanın niyə KTMT-ni hələ də tərk etmədiyinə dair iradlarına cavabında bildirib. Xatırladaq ki, Nikol Paşinyan 2024-cü ilin fevralında İrəvanın təşkilatda iştirakını dondurduğunu açıqlayıb. Mart ayında isə baş nazir bildirmişdi ki, KTMT İrəvanın suveren əraziləri barədə qaldırdığı məsələlərə cavab verməsə, Ermənistan təşkilatı tərk edəcək. Bununla belə ölkə bu açıqlamalardan daha əvvəl təşkilatın tədbirlərində iştirakını dayandırmışdı.